Ə e, sual verilir ki, gündəlik işlərim işləri proqramlaşdırmaq qaza qədərə e, qaza qədərə imana xəlal gətirirmi? Xeyr, əlbəttə ki, gətirmir. Yəni insan səbəbdən tutmalıdır, səbəbdən tutmalıdır. Səbəbdən tutmaq da heç vaxt ə xəlal gətirmir. Əsas olan səbəbdən tutmaq və eyni zamanda da Allaha təvəkkül etmək və insanın da işləri proqramlaşdırması, planlı şəkildə etməsi, yəni bu əslində bəyənilən və tələb olunan işlərdən ə, sayılır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İhris ala ma yanfa'uka və istəin billah." Yəni sənə ə, fayda verən şeyə həris ol. Yəni səy göstər, çalış və Allahdan yardım istə. Ya bu barədə çoxlu dəlillər vardır ki, insan səhvlərdən tutmalıdır və bu cür planlı şəkildə etməsi də ə, heç vaxt, yəni qədərə, qədərə imana zidd deyildir.